Ermənistanın ictimai telekanalı Azərbaycanın anklavları haqqında yeni bir reportaj hazırlayıb. Erməni telekanalının bu dəfəki sücretində arxiv xəritələri göstərilib və ictimaiyyətə bu torpaqların Azərbaycanın anklavları olduğu əyani şəkildə sübut olunub. Hesabatda adı çəkilən kəndlərin hamısı Azərbaycan torpaqlardır deyə erməni saytı yazır. Artıq bununla bağlı İravandan olan hüquq müdafiəçisi Arman Tanoyan Ermənistanın ictimai televiziyasına qarşı bəyanat hazırlayıb. Tanoyan iddia edib ki, reportajda jurnalistlər danılmaz sübutlar təqdim etsələr belə, onlar Azərbaycan tərəfinə dəstək verməməli idilər. Qarabağın statusu məsələsi erməni xalqının gündəmindən çıxıb. Artıq erməni xalqı Qarabağın onların başına bəla olmasını dərk etsə də, erməni lobbisi və hakimiyyətpərəst qüvvələr onlardan istifadə edərək xalqı çətin durumda saxlayır. Siyasi ekspert İlqar Vəlizadə deyir ki, Ermənistanın daxili siyasi qüvvələri və onların havadarları hər zaman olduğu kimi indi də Ermənistan xalqının istəklərini nəzərə almır. Ermənistan xalqını öz çirkin məqsədlərinə alət edirlər. Ermənistan xalqın bir çox nümayəndələri onu başa düşür, dərk eləyir, anlayır və bu siyasi qrupların arxasınca durmur, yəni onların yoluyla getmir. Lakin təəssüflər olsun ki, Ermənistan cəmiyyətinin müəyyən bir aldanılmış hissəsi var ki, onlar hələ də həmin bu siyasi qrupların və onların havadarların vədlərinə inanırlar. Əlbəttə ki, bu da Ermənistandakı siyasi, daxili siyasi mənzərəni kifayət qədər mürəkkəb edir. Ümumiyyətlə, bu Qarabağ məsələsi Ermənistana nələrə mail olub, nələrə başa gəlib? Onlar regional layihələrdən kənarda qalıblar, iqtisadi inkişafdan kənarda qalıblar, kifayət qədər təcrid olunmuş vəziyyətə düşüblər. Və 44 günlük müharibə, Azərbaycanın hərbi qələbəsi ilə başa çatan müharibə erməni cəmiyyətini daha da ayıltdı. Ekspertlər deyir ki, erməni cəmiyyətinin ayılan hissəsi ilə aldadılan hissəsi arasında yaranan ziddiyyətlər müxalif siyasi qruplar və erməni lobbisinin daxili siyasi oyunlar aparmasına rəvac verir. Onlar xaricdə normal şəraitdə yaşayaraq erməni cəmiyyətini müharibəyə sürükləyirdilər, qarşı durmaya sürükləyirdilər və bundan siyasi dividendlər qazanırdılar və erməni cəmiyyətinin üzərində bir baskı qurmuşdular. Və indi o vəziyyətdə dəyişir və Ermənistandan daha çox səslər qalxmağa başlayır ki, siz özünüz Fransada, Amerikada, Rusiyada yaşaya-yaşaya, Avropanın müxtəlif ölkələrində yaşaya-yaşaya Ermənistanı müharibəyə səsləyirsiniz, Ermənistanı döyüşə səsləyirsiniz. Bu etik deyil ən azından. Tendensiyanın özü müsbətdir ki, artıq onlar daha da marginallaşır. Yəni cəmiyyətin əvvəllər çox böyük bir qismi həmin qüvvələri dəstəkləyirdisə, indi o dəstək azalmağa başlayır. Natiq Cəfərli onu da bildirdi ki, regional əməkdaşlığın artması, sülh quruculuğunun yüksəlməsi, Azərbaycan-Ermənistan sərhədinin dəqiqləşdirildikdən sonra kommunikasiya xətlərinin açılması Ermənistan cəmiyyətinə ciddi maddi dividendlər gətirəcək. Onların iqtisadi vəziyyətini müsbət yöndə dəyişməsinə səbəb olacaq ki, bundan sonra Ermənistan cəmiyyətində revanşist qüvvələrin marginallaşması və onların tərəfdarlarının azalması getdikcə sürətlənəcək. Rahim Əkrəmoğlu, Sənan Kərimli, Space Xəbər.